Salam hər kəsə. Wurkkos HD20 modeli suya davamlıdır. 5000 mAh-lik batereya malikdir. Arxa hissədən şarj edilir. Fənər yuxarıda olan LED-i əsasən 200 metr məsafə üçün nəzərdə tutulub. Aşağıdakı LED isə yaxın məsafələrdə kifayət qədər effektivdir. Buranı sıxdıqdan sonra tak klikdə əgər fənəri sonuncu rejimdə söndürmüsünüzsə, yaddaş olduğu üçün sonuncu rejimdə də işə düşür. Əgər ilk başda ekonom düyməni sıxıb saxladıqda ekonom rejimlə başlayır. Yenə sıxmağa davam etdikdə azdan çoxa doğru gücünü artıra bilir. Sonuncu rejimi isə 2 dəfə ardıcıl kliklə əldə etmək mümkündür. 2000 lumen maksimum gücüdür və kifayət qədər gündəlik işlərinizdə tam mənasıyla sözünü deyir. Orta rejimlərdə, deməli ekonom rejimdə əgər ikili istifadə etməli olsanız 24 saat, təkli istifadə etməli olsanız 60 saata yaxın və növbəti rejimlərdə isə təxmini olaraq 4-5 saat, 6 saat, güclü rejimdə isə 2 saat yarım ərzində istifadə edə bilərsiniz. 6 ay zəmanəti var. Məhsulu kanala keçid edərək yuxarıdakı sifariş linkinə daxil olub bir market üzərindən də sifariş edə bilərsiniz. Orada linklər paylaşılıb və tam orijinal Wurkkos HD20 modelidir. Təşəkkürlər.